2011-ci il Müəmmər Qəddafi hakimiyyətinin devrilməsi ilə Liviyada sabitlik də bitdi. Bu sabitliyin bitməsi ilə dövlətin daxilinə qeyri-milli qüvvələr daxil olmağa başladı. Bu qeyri-milli olanlar dövlətin daxilinə nə üçün müdaxilə etdi? İnsan hüquqları və demokratiya üçün təbii ki, xeyr. Bunları əsaslandırmaq üçün proseslərə baxmaq lazımdır. Proseslərə baxdıqda reallıqları görmək çox mümkündür ki, qeyri-milli qüvvələr qarşılıqlı enerji yarışındadırlar. İlk olaraq Çin həm dünyada, həm də Yaxın Şərq və Afrika kimi dövlətlərdə qlobal bir güc olmaqdadır. Xüsusilə də Çinin Afrika dövlətlərinə investisiya yatırması ilə bölgədə gedən hər hansı proses Çini həssaslaşdırmışdır. Çin bu səbəblərdən dolayı Liviyada baş verənlərin investisiyaların qorunması üçün atəşkəslə bitməsi lehinə addım atmaqdadır. Rusiya müttəfiqi Suriyanı qorumaq üçün bir çox addımlar ataraq Avropa Birliyi dövlətlərinin bölgədə güclənməsini əngəlləyir və müttəfiqinə qarşı yarana biləcək hər hansı təhdidləri yox edərək Afrika dövlətləri ilə əlaqələrini qorumaq istəyir. Türkiyə isə Şərqi Aralıq dənizində ona tətbiq edilən süni sanksiyanı əngəlləmək və əvvəlki Osmanlı torpaqlarını qeyri-millilərdən qorumaq istəyir. Məhz buna görə bu problemin həllində Sərraj hökumətini və Liviyanın bütövlüyünü açıq-aşkar dəstəkləyir. Qeyri-milli qüvvələrin məqsədi sadəcə dövlətin sahib olduğu enerji gücünü əldə etmək davasıdır. Bu davanı feili olaraq aparanlarsa qeyri-milli qüvvələr yox, milli olan qüvvələrdir. Milli qüvvələrin düşünmədən enerji quyularını bombalaması və idarə edə bilməməsi kimi qorxulara görə qeyri-milli qüvvələr Almaniya Federasiyasının qısa müddətli güclü təşkilatçılığı ilə 19 yanvar 2020 tarixində insan hüquqlarını qorumaq və tərəflər arasında atəşkəsi elan etmək devizi ilə Berlində toplandı. Bu konferans əslində devizindən fərqli bir statusa xidmət edirdi. Bu xidmət enerji gücünü qorumaq və aralarında paylaşmaq davası idi. Əlbəttə, bu məqsədə xidmət edənlərin çoxusu Avropa Birliyi dövlətləri olan Fransa, İtaliya və Almaniya idi. Onlar hər hansı uğursuzluğu qəbul etməyəcək qədər qorxuya sahib idilər. Məhz bu qorxu onları enerjini əldə saxlamaq üçün bir çox şeyə məcbur edirdi. Məhz belə bir vəziyyətdə bu enerji qorxusuna Avropa Birliyinin sürətli bir şəkildə inkişaf edən ölkəsi Almaniyada qapılmışdı. Bu qorxu o dərəcədə idi ki, bu dövlətlər Liviyadan ucuz və 35%lik ithal etdiyi neftdən uzaqlaşmaq istəmirdilər. Əlbəttə, bunun üçün bir çox səbəb var idi. Bu səbəblərdən bəziləri Fransada davam edən sarı ciletlilər hərəkatı, Almaniyada sürətlə yüksələn iqtisadiyyatda neftə tələb, Liviyadan İtaliyaya keçə biləcək miqrantların olması və Avropa Birliyinə qarşı Çin, Rusiya və Türkiyənin ərazidə güclənə biləcək qorxusu. Berlin konfransı nəticəsi kimi 57 maddə bildirilsə də, təməlində tərəflər arasında atəşkəs, hərbi komissiyanın yaranması və kənar müdaxilənin olmaması oldu. Bu nə qədər məntiqli və nə qədər ədalətlidir. Liviyanın 90%-ə qədər ərazisini nəzarətində saxlayan və Berlin konfransına qədər qeyri-milli qüvvələrin bitməyən dəstəkləri ilə güclənən General Hafter, digər tərəfdə isə Türkiyə və Qətər kimi dövlətlərin dəstəklədiyi Sərraj hökuməti. Berlin konfransının nəticəsi olaraq açıq şəkildə General Hafterə dəstək verilmişdir. Çünki yetərə qədər hərbi gücü olan Hafter gələcəkdə dəstək ala bilməyəcək Sərraj hökumətini rahatlıqla devirə biləcək qüvvəyə sahibdir. Bizlər bunu konfransdan 2 gün sonra General Hafterin Sərraj tərəfdarlarını bombalaması ilə görə bilərik ki, Berlin konfransı güclünün yanında olmuşdur.